Bugünkü rəqib çox yaxşı rəqib idi. Biz oyuna yaxşı hazırlaşmışdıq. Onlara qarşı qalib gəldi, amma rəqib çox çətin rəqib idi. Gələcək oyunlarda onlara uğurlar arzu edirəm. İnanıram ki, onlar da yüksək nəticələr götürəcəklər. Biz də oyuna çox intensiv hazırlaşmışdıq, çox yaxşı hazırlaşmışdıq. İnanıram ki, gələcək oyunlarda da bizdə hər şey uğurlu keçəcək. Hər şey uğurlu olacaq. Və biz ilk mənə elə gəlir ki, bizim komanda İlk üçlüyü də olacaq, inşallah Allahın köməliyinə buna nail olarıq. Komanda bundan əvvəl bir tur öncəyə istirahətə yollanmışdı. İstirahətdən qayıtırsan da yeni ilə yeni qələbə ilə başladınız. Komandadakı av-hava necədir? Yəni, yaxşı olar. Belə deyək də, bizim komanda elə bir ki, remix komandadır. Digər komandaların birləşimidir. Uşaqlar, məsələn, bir-birlərini ola bilər, yəni, görünüş olaraq tanıyır, amma mənəvi olaraq tanışlıq yox idi. Bu da komandaya təsir edir. Biz, yəni, tanış olduq, elə yeni illər əfəsində də bir-birizlə, yəni, Məclislərdə bir yerdə olduq, münasibət yaratdıq, ünsiyyət yaratdıq və bu da hər komandan abu-havasına əbəldə təsir edir. Bu da özünüz gördüyünüz kimi yəni nəticəyə gətirib çıxarır, yüksək müsbət nəticələrə. İnşallah ki, belə olar, davamı da gələr. Bütün komandaları da arzu edirəm, rəqibləri arzu edirəm ki, yaxşı oyun oynasınlar, normal oyun oynasınlar, rəqabətli oyun oynasınlar.